üzrə. Salam, hörmətli tamaşaçılar. Biz qanun və icra verişi olaraq sizin qonağınızıq. Bugünkü məsələ ilə bağlı bizə müraciət edən yüzlərlə vətəndaşlarımız vardı ki, qanun qüvvəsini almış məhkəmə qətnamələrinin icrası ilə bağlı icra mərhələsində yaşadığı problemlərlə bizə müraciət etmişdir. İlk öncə sizə bugünkü ekspertlərimizi sizə təqdim edərdim. Hacı Quliyev, sosial məsələlər üzrə ekspert. Hacı mənim, xoş gəlmişsiniz. Respublikamızın əməkdar artisti Vahid Əliyev. Vahid mənim, xoş gəlmişsiniz. Bəybala İbadullayev, sosial məsələlər üzrə ekspert. Bəybala mənim, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüzə gəlir. Günlar Əliyeva, ailə məsələləri üzrə ekspert. Günlar xanım, xoş gəlmişsiniz. Hörmətli tamaşaçılar, bildiyiniz kimi Azərbaycan Respublikasında qanun qüvvəsini almış məhkəmə qətnaməsinin icrası ilə bağlı vətəndaşlarımız bu və digər formada problemlər yaşayır və yaşamaqda davam edir. Bu məsələ ilə bağlı hal-hazırda bizə müraciət etmiş vətəndaşımız vardır. Onun şikayətini araşdırmışıq və məhkəmə qaydasında müəyyən olunmuş məsələlərlə bağlı problemlərin həlli ilə bağlı biz onu dinləmişik və bizə məlum olmuşdur ki, Göytəpə şəhər sakini Nizami küçəsi ev 13-13-də yaşayan Abbasov Nizami Ziyadxan oğlu Cəlilabad rayon məhkəməsinə müraciət edərək vətəndaş Abbasov Səbuhi Tərlan oğlundan pul tələbi etmişdir və bu tələbi məhkəmə qaydasında müəyyən olunaraq Şirvan Apellyasiya Məhkəməsinin qətnaməsini, eyni zamanda Ali Məhkəmənin qətnaməsini müəyyən edilərək və borcun Səbuhi şəxsdən Abbasov Səbuhi Tərlan oğlunu tutularaq Nizamiyə verilməsi müəyyən edilmişdir. Müəyyən mərhələdən sonra iş qanun müvafiq qaydada icra mərhəsində keçir. İcraçılar Səbuhiyə xəbərdarlıq edir ki, sən məhkəmə qaydasında, qanun qüvvəsi almış məhkəmə qətnaməsində icrasını siz etməlisiniz. Buna inzibati xəbərdarlıq olunur və müəyyən vaxtdan sonra deməli, Tərlan adlı, yəni atası Tərlan məhkəməyə müraciət edərək həqiqətən də oğlunun fəaliyyət qabiliyyəti olmayan şəxs hesab edilməsi, yəni zehni düşüncəsində, fikrində zəhlinin olduğunu bildirərək mötəbər sübutlar məhkəməyə təqdim edir və məhkəmə qaydasında Cəlilabad rayon məhkəməsinin hakimi, çox hörmətli Mirələm Quliyevin sədrliyi ilə keçən məhkəmədə həmin şəxs fəaliyyət qabiliyyəti olmayan şəxs hesab edilir. Bu, artıq bir hüquqi müstəvidə münasibətlərin tənzimlənməsi ilə bağlı gələn yəni ekspertlərin fikrini öyrənəcəyik. Həmin şəxs, Hacı müəllim, həmin şəxs şikayətinə əsasən Nizami müəllim qeyd edir ki, həqiqətən də o şəxs fəaliyyət qabiliyyəti hesab edilməsinə baxmayaraq, iş üzrə məhkəmə qətnaməsi olmayaraq baxmayaraq, hal-hazırda o maşın sürür və maşını idarə edir. Həmin şəxs, bax, şəklini sizə göstərirəm. Həmin şəxsin şəklini sizə göstərirəm. Və bu nə dərəcə düzgün? Öncədən necə olmuşdu? Yəni, bu fəaliyyət qabiliyyəti olmuşdu, problemləri yaşanmırdı. Məhkəmə çəkişməsi gedir. Ali məhkəmədə mübahisə davam. Məhkəmə çəkişməsi məhzi nə idi? Pul tələbi olub aralarında. Yəni, bu tərəf hal-hazırda məhkəmə iddia qaldırıb ki, mənim deməli, qanun qüvvəsini almış məhkəmə qətnaməsi icrasından mı yayınmaq üçünmü və yaxud öhdəlikdən uzanmaq yayınmaq üçünmü bu addım artıq deyə bilməli. Çünki tərəfin bizə verdiyi məlumatlar əsasən biz efirdə bugünə fikrimizi formalaşdırırıq. Bir ekspert olaraq, biz ziyalı olaraq hazır mənim sizin fikrinizi öyrənmək istəyirdik. Bu fəaliyyət qabiliyyəti olmayan şəxs hal-hazırda sükan arxasında oturub maşını idarə edə bilər, yoxsa yox? Bəs hal-hazırda ona necə sürücülük vəsiqəsini necə verir? Bu sürücülük vəsiqəsini daha illər öncə almışdı. Sonradan problemi. Bəli, sonra fəaliyyət qabiliyyəti olmayıb, hesab edir məhkəmə qaydasında. Bunu siz biz bilə bilmərik. Bəli. Bax, ona görə xahiş edirəm ki, siz ziyalı mövqeyinizi ortaya qoyasınız. Əlbəttə, əgər təsdiqlənmiş bir məsələdirsə, əgər təsdiqlənibsə ki, həqiqətən də bu insan sürücü kimi fəaliyyət görsədə bilməz və əlbəttə o kənarlaşmalıdır və idarə etməməlidir. Vahid mənim, ümumiyyətlə siz necə hesab edirsiniz? Qanun qüvvəsini almış məhkəmə qətnaməsinin icrasından bu və digər formada yayılan şəxslərimiz var. Siz necə hesab edirsiniz? Yəni, sizin də ətrafınızda belə məsələlər olmamış olmaz. Məhkəmə qətnaməsinin icrası hamı üçün məcburidir. Bəli. Məsələ burasındadır ki, əlbəttə, qanunun aliliyini biz hər birimiz bilirsiniz necədir, cəlb olunsaq da, olunmasaq da biz itaət eləməliyik. Çünki bir respublikanın atributları var və biz əgər bu respublikanın şəxsi isə, mənə belə gəlir ki, artıq onun istər qanunlarına biz itaət eləməliyik, başqa cürə mümkündür.
Ben Bəybəli müəllimə soruşmaq istəyirəm. Bəybəli müəllim, ümumiyyətlə sizin bugün sosial məsələlər üzrə ekspert kimi respublikamızın yarısı tanıyır. Sizin böyük layihələriniz olur. Siz ictimaiyyətçi kimi, ziyalı kimi həmişə bizim həm ziyalıların yanında olmuşsunuz, həm də ki öz mövqeyinizi açıqlamışsınız. Mən sizdən öyrənmək istədim ki, mülki məcəllənin 28.8-ci maddəsi var. O maddə bütün Azərbaycan vətəndaşlarına şamil edilir. Yəni bugün bizi qoruyan hüquq var. Biz hüququmuzla, dövlətimizlə fəxr edirik. Yəni bizi qoruyan hüquq var. Münasibətə gələnə qədər hüquq münasibətləri insanı qoruyur. Münasibətə girdikdən sonra insanların müdafiəsinə qalxır həmin o qanun, imperativ normalar. Mən mülki məcəllənin 28.8-ci maddəsində belə bir dispozisiyada belə bir norma var. Ağıl zəifliyi və ruhu xəstəliyin nəticəsində öz hərəkətlərinin mənası başa düşməyən şəxs onun yaxınları və valideynləri tərəfindən məhkəməyə müraciət olunur və məhkəmə tərəfindən və ekspertlərin rəyinə əsasən bu fəaliyyət qabiliyyəti olmayan şəxs hesab edilir. Və belə bir hal mövcuddur. Cəlilabad rayon məhkəməsinin qərarı ilə, yəni səbuhu fəaliyyət qabiliyyəti olmayan şəxs hesab edilir. Bəli. Belə olan halda mən sizdən öyrənmək istəyirdim ki, yəni bunun nə dərəcədə bu sükan arxasında oturub maşını idarə etmək hüququ olduğu və kimlər üçün təhlükə mənbəyi yarada bilərmi? Təbii ki, bu qısa bir nümunə ilə bu fikrimi təsdiq etdirmək istəyirəm, izah eləmək istəyirəm daha doğrusu. Birincisi, sürücülü fəaliyyəti həyata keçirən və yaxud da sükan arxasında oturan şəxsin mütləq tibbi sağlamlığı şərtdir. Yəni, bu sürücülük vəsiqələrinin verilməsində də nəzərdə tutulub. Çünki orada istənilən, belə deyək, pozisiyada onun düşünüb nəticə çıxarıb vəziyyətdən çıxartma özünü an olmalıdır. Və yaxud da ki, əks halda təbii ki, orada qəza törətmə riskləri həmişə yüksəkdir. Və bunu, məsələn, belə izah edərdim ki, təsəvvür edin ki, əlində bir qumbara tutmuş bir meymun dayanıb, bilmirsən, onu atacaq yoxsa atmayacaq. Bəli. Yəni, belə bir vəziyyətdir bu. Bəli, yəni bu riskli və mümkün, çünki ətraf mühit üçün, bütün insanlar üçün, çevrə üçün risk faktorudur əslində. Çünki mümkün deyil ki, anlaqsız insanın, deyək ki, özünü idarə etmə xüsusiyyəti olmadığı bir halda götürüb hər hansı bir texnikanı idarə eləsin. Aydındır, yəni, bu aydındır. Məntiq var burada. Yəni, mən keçən səfərki verişimizdə 3 xanım vardı, bir bəy iştirak edirdi. Bu səfər isə 3 bəy, 1 xanım iştirak edir. Biz balazlıq pozmalıdır. Ümumiyyətlə, Gülnara xanımdan soruşmaq istəyirəm. Gülnara xanım, sizin maşınınız varmı? Mənim maşınım olub, amma indi hal-hazırda yoxdur. Biraz da almaq istəyirəm, amma ailədən icazə vermirlər. Özüm də yəni sürətə rəyət edən bir insan deyiləm. Əqli fiziki, belə deyək, əngəl olan insanlar nəinki öz həyatlarını, başqalarının həyatlarını da təhlükəyə atırlar. Yəni siz hesab edirsiniz ki, yəni bu günləri biz, yəni bizim ekspertlərdə hamımız bir yerdə Cəlilabad rayon hüquq mühafizə orqanlarına, eyni zamanda dövlət yol polisinə müraciət edə bilərik ki, qanun qüvvəsini almış məhkəmə qətnaməsi var bizim əlimizdə. Nəyin ki öz həyatını, başqalarının da həyatını təhlükəyə atmış bir insandır. Bizim əlimizdə, deməli, məhkəmə qətnaməsi var. Məhkəmə qətnaməsi ilə həqiqətən də Cəlilabad rayon sakini Abbasov Səbuhu Tərlanoğlu fəaliyyət qabiliyyəti olmayan şəxs hesab edilir. Hal-hazırda tərəfin bizə verdiyi məlumata görə o dövlət yol polisinin sürücülük vəsiqəsindən istifadə edərək, tərəfindən verilmiş sürücülük vəsiqəsindən istifadə edərək maşını idarə edir. Bu da bizim vətəndaşlarımızın və digər vətəndaşlarımız üçün də yəni, təhlükə mənbəyidir. Olan məqam var. Yəni, bu kimi insanlarda bəs, onlara bu icraat qoyulandan sonra yəni, bu məsələnin ki, yəni, bunlar artıq sürə bilməzlər, sürücülük idarə edə bilməzlər avtomobili. Bəs bunlara nəzarət mexanizmi yoxdur mu? Yəni ki, o insanlara qarşı bir nəzarət mexanizmi. Ona görə də. Bəlkə orada bir qanun boşluğu var. İcazı verin bu məsələyə bir bağlıcaq. Baxın, buyurun. İşte oradan mənim üçün də üzr istəyirəm, çox-çox üzr istəyirəm. Mənim üçün də bir şey maraqlıdır. Aha, buyurun. Məsələ burasındadır ki, o sürücülük vəsiqəsi verilməmişdən əvvəl bu insanda bu xəstəlik aşkara olunmuşdu, yoxsa yox? Olmamışdı. Yoxsa, sonradan, bu, yəni atası məhkəmə qoyacaq ki. Bir şey dəqiqə, mənim əzizlərim, gəlin belə danışaq, sürücülük vəsiqəsi almaq üçün, sürücülük vəsiqəsi, sağlamlıq kağızı tələb olunur. Mənə belə gəlir ki, bu mümkün ola bilməz ki, sürücülük vəsiqəsini alsın,
Sonradan məlum olsun ki, mən sən demə bunu istəyə qayıdacağam. Vaxtı mən istəyə qayıdacağam. Siz məndən elə söhbət. Amma çox yaxşı məqamdır. Elə bax bu məqamın özü çox yaxşı bir vurğuladı. Bir çoxları olur ki, yəni sonradan sürücülük vəsiqəsi alırlar, sağlamlıq haqqındakı arayış gətirirlər, alırlar və sonradan belə problemlər çıxır. Bax onların bugünkü çox böyük təhlükədir. Yəni onların bugün avtomobil idarə etmələri və bunun icraatı. Telefon zəngimiz var. Üzr istəyirəm, ona qayıdacağam. Bu məsələnin çox asan həlli yolu. Alo. Aha, buyurun. Alo. Alo. Bəli, buyurun müəllim. Alo. Əkbər müəllim, salam. Salam, mələküm. Nazım müəllim, buyurun, sizi eşidirik. Müəllim, sual belədir. Buyurun, müəllim. Deməli, oğlum ayrılıb yoldaşımla. Bəli. Məhkəmə qərarı ilə ayrılıblar. Bəli, buyurun. Birgə nikah dövründə ev tikilib. Bəli. Evin də heç bir sənədi, qeydiyyat sənədi, dövlət reyestri, torpağın sənədi yoxdur. Nə torpağın, nə də evin, heç bir hüquqi sənədi yoxdur. Deməli, dolar... Bəli. Həm torpağın, həm də ki, üzündə inşa edilmiş fərdi evin heç bir hüquqi sənədi yoxdur. Belə başa düşdük də? Yoxdur, heç bir sənədi yoxdur. İndi o xanım boşanıb, oturub dedəsinin evində məhkəmənin qərarı ilə. Bəli. İndi ev iddiası qaldırır, ev iddiası. İndi məhkəmə də, deməli, işə baxdı, deməli, işi göndərdi məhkəmə ekspertizəsinə, qiymət qoyma ekspertizəsinə. Mən, sizin sualınız bizə aydındır, cavabımızı gözləyir. Çox sağ olun, Nazım Əmzə, yəni yəzə görə. Ümumiyyətlə, Azərbaycanda bu günləri dövlət reyestrindən keçməmiş, biz bilirik ki, ətrafımızda da var, yəni qohumlarda da var, yüzlərlə mənzillər və evlər, fərdi yaşayış evləri var. Düzdür, konstitusiyamızın 43-cü maddəsində əsasən dövlət bu hallarda, yəni tikiliyə rəvanç verir, insanlara şərait yaradır. Torpaq sahəsinin ayrılması ilə, eyni zamanda həmin torpaq sahəsinin üzərində yeri icra hakimiyyətinin razılığına əsasən evlərin tikilməsinə icazə verilir. Sual belədir ki, hörmətli ekspertlərimiz, vətəndaş öyrənmək istəyir ki, nikah pozuldu, birgə nikah dövründə qanunsuz ev tikiblər. Bəli, belə olan hallarda bu günləri məhkəmə təcrübəsi deyilən bir təcrübə mövcuddur. Məhkəmə təcrübəsində birgə nikah dövründə əgər bəylə xanım zəhmət çəkib, torpaq alıblarsa, baxmayaraq kiminsə adına, orada fərdi ev tikiblərsə, onlar məhkəmə təcrübəsində həmin gəlin ora köçürmək üstü bir mövcuddur. Baxmaq dövlət qeydiyyatına keçməyibsə. Yəni, bu günlər məhkəmə təcrübəsində köçürmə üstü var və biz ona dəfələr rast gəlmişik. O, artıq məhkəmənin verəcəyi qərardan və məhkəmənin gələcəyi nəticədən asıldır. Ona görə, Nazım müəllim, əgər sizin bizim telefon nömrəmizi əlaqə saxlaya bilərsiniz, sizə məhkəmə çəkişməsində yaxına kömək eləyə bilərik. Ümumiyyətlə, Gülnara xanımdan bir şey soruşması istəyirəm. Gülnara xanım, siz necə hesab edirsiniz? Məhkəmə qətnamələri konstitusiyada 129-cu maddəsində qeyd olunmuşdur ki, məhkəmə qərarları Azərbaycan dövlət adından çıxarılır və hamı üçün məcburdur. Siz məhkəmə qətnamənin icrasının hamı üçün məcburu hesab etməyən insanlara rast gəlmişsinizmi? Çox olub belə qanuna rəyət eləməyən insanlar. Biz bir yaxlar danışdıq, bir sürücünün vəsiqəsinin sağlamlıq haqqında arayış alıb, sonradan olaraq fiziki əqlin, belə deyək, fiziki hər bir... Fiziki ağlı, belə deyək də, itirib, ya travma alıb, ola bilər ki, əyağının bitir. Bəzən elə olub ki, marşrutkada, belə deyək, cəmiyyəti daşıyan formada avtobus şoförü bir kiçik olmadan sürüb. Mən belə düşünürəm ki, buna ən çox yol polisləri də baxmalıdırlar ki, bu sürücüyü vəsiqələr yoxlamalıdır. Sağlamlıq haqqında arayış ala bilər, amma bu sağlamlıq insanın bir ömür boyu ölənə qədər o demək deyil ki, tam bunun fiziki, əqli, hər şey yerində olacaq deyil. Deməli, Vahid müəllim, mən sizin bir ara izah elədiniz. Bu vətəndaş sürücü hüququnu daha illər öncə almışdı. Amma sadəcə bugün sizdən bizdən gedir. Yəni, bu da bizim başımıza gələ bilər. Məsələn, ola bilə səhiyyətimizdə müəyyən problemlər yaşayarıq. Məhkəmə qətnaməsində bizim yaxınlarımız məhkəməyə verilir. Bizim üzərimizdə qəyyum və himayədər təyin edə bilər. Məhkəmənin fəaliyyət qabiliyyəti hesab etdikdən sonra. Ümumiyyətlə, siz bildiniz də söhbət nədən gedir? Yəni, bu daha illər öncə sağlam idi. Məhkəmə qətnaməsi ilə nizamiyə, nazimə pul borçluydu. Sonra atası deyir ki, mənim oğlumun evin damından yıxılıb, fəaliyyət qabiliyyəti olmaya hesab edilsin, məhkəmə də hesab edib. Məhkəmə gələcəkdə biz bunu bir mövcud bir də qayıdacaq, müqəddəmənin icrası ilə bağlı. Yəni, bunun yeri icra hakimiyyəti
bunu qayyum təyin etdikdən sonra o qətnamənin icrasında götürdüyü öhdələr icra olunacaq yoxsa olunmayacaq? O tam hüquq müstəvidə həll olan məsələdir. Məsələ burasındadır ki, bilirsiniz necədir? Elə şeylər var ki, orada elə xırdalıqlar var ki, elə xırdalıqlar var ki, o xırdalıqları axtarıb tapmaq lazımdır. Necə oldu ki, bu bundan pul istədi, bundan sağlamlıq haqqında kağız tələb elədilər və məlum oldu ki, bu damdan yıxılıbdır, bunun başı silkələnibdir və xəstədir. Aydındır. Hörmətli tamaşaçılar, dəyərli tamaşaçılarımız, bizim telefon qaynar xəttimiz efirdə görkür. Əlaqə saxlaya bilərsiniz. Eyni zamanda bizə müraciət etmək istəyən vətəndaşlarımıza bir daha xatırlatmaq istəyirik ki, hər həftənin 5-ci gün saat 11-də Sumqayıt şəhərində yerləşən Dünya TV televiziyasına müraciət edə bilər. Hacı müəllim, ümumiyyətlə siz dəfələrlə qardaş kanallarda da sizin mövqeyiniz, fikriniz dövləti və qanunları rəyat etməyə çağırışlara mən rast gəlmişəm. Bu alimətlərlə bağlı vətəndaşlar bəzən süni maneçilik yaradır. Ödəmədən yayınmaq üçün. Bəli. Siz necə hesab edirsiniz? Yəni, çox ciddi məsələlər olur. Çünki bir xanım müraciət eləmişdi verilişlərin birində. O xanımda belə bir problem var idi ki, yəni, çox olanın ailə məsələləri çox ciddi idi. İndi burada açıqlamaq istəmirəm. Sonradan o xanım bizim köməyimiz vasitəsilə, hətta o xanım ayrıldı, həyat yoldaşından ayrıldı. Və uzun müddət idi ki, həyat yoldaşı aliment vermirdi. Ayrılandan sonra alimentdən kənarlaşmışdı, yəni həyat yoldaşı aliment vermirdi. Və nəticədə bu yaxınlarda bir də xəbər bildim ki, yəni həmin xanımın həyat yoldaşın artıq tutublar. Yəni, dövlətə sövq eləyib. Lakin orada bir məsələ var. Yəni, yenə də xanım eyni vəziyyətdə qalıb. Yəni, eyni xanımda problemlər də qalıb, o uşaqları böyütməlidir. Bir tək onunla ki, yəni, yoldaşı bugün yoxdur, tutuldu, ona görə də orada məsələ yenə də açıq qalıb. Yəni, məsuliyyətini azad etmir. Yəni, digər törədilmiş cinayət, digər götürmüş öhdəliyə görə məsuliyyət azad etmir. Bəlim, ümumiyyətlə sizin ətrafınızda belə bir hallar baş verirmi ki, ana özü, övladını atasıyla görüşməyə maneçi törədir, süni manələr yaradır. Belə bir hallar rast gəlmişsinizmi? Belə bir hallar rast gəlməsəm, amma işitdiyimiz hallardandır. Əslində, iki şəxsin ayrılması və ailənin, deyək ki, boşanma halının baş verməsi bu, valideyn hüququnun məhrum edilməsi halı deyildir. Yəni, bunu qadınlar da, məncə, hər ki valideyn başa düşməlidir, həm də kişilər də başa düşməlidir ki, bunlar ayrılıblar, amma uşağın özünün valideynləri ilə görüşmə haqqı və hüquqları vardır ki, bunu heç bir tərəf məhdudlaşdıra bilməz. O ki, qaldı o digər məsələ ilə bağlı istəyirdim öz fikrimdə, bildirim bu sürücülük vəsiqəsi ilə və yaxud da ki, əqli anlaqsızlıq vəziyyəti ilə bağlı, olan mövcud durumla bağlı. Mən bir şey deyim sizə ki, istər məhkəmə qətnamələri haqqında, istərsə də tibbi arayışlar və tibbi müayinələrin diagnostikası haqqında elektron hökumət portalında bu məsələlər axır öz yerini tapmaqdadır və bu vətəndaşın şəxsiyyət vəsiqəsini deyək ki, daxil etməklə onun haqqında olan bazada bütün informasiyalar üzə çıxır və bu bütün məhkəmə qərarlarının da icraçılarının işini asanlaşdıra bilir və dövlət yol polislərinin də işini asanlaşdıra bilir. Birisi ki, onlarda partisif kompüterlər var ki, onlar sürücü haqqında istənilən məlumatları anında bazadan götürə bilirlər. Yəni, bu məsələləri sadəcə olaraq elektron hökumət üzərindən təqib eləmək lazımdır və bu məlumatlar təbii ki, operativ olaraq elektron bazada yerləşdirilsə, hər bir tərəf üçün suallar qalmaz. Bir dənə telefon zəngimiz var, bəl-bələ mənim onu. Buyurun, buyurun. Ağazaman mənim, biz sizə eşidirik, buyurun. Alo. Bəli, bəli, bəli. Bəli, eşidirsiniz. Mənim sizi də salamlayıram, ekspertlərinizi də salamlayıram. Çox sağ olun, minnətdarım, sağ olun. Mənim bir anlaşılmamazlıq var bizdə. Mənə bir məktub gəlir məhkəmədən ki, 2012-ci ildə sizin kommunal borcunuz olub. Halbuki o evdə mənim mülkiyyət hüququm 2015-ci ildən sonra olub. Bu nə dərəcədə düz olar? Mən hara müraciət edim bununla bağlı? Sizə özünüz qeyd edirsiniz, sizə məhkəmədən bildiriş gəlib, yoxsa digər orqanlardan? Alo. Məlim, sizə bildiriş hansı orqandan gəlib? Ağazaman müəllim, sizə bildiriş hansı orqandan gəlib?
Məhkəmədən məktub gəlib. Ara verin məhkəməyə. Hansı rayon məhkəməsi? Həmin məhkəməyə yaxınlaşın, bildirişi göstərin. Və digər sizdə olan hüquqi sənədlər ki var. Hansı ki özünüz qeyd edirsiniz ki, sizin mülkiyyət hüququnuz 2015-ci ildən yaranıb. Həmin mülkiyyət sənədlərini məhkəməyə təqdim edin və sübut edin ki, həmin məhkəmədə açılan sizə qarşı iddia tam əsassızdır. Çünki siz həmin mənzildə mülkiyyətçi olduqdan sonra sizin hüquqlarınız yaranmışdır. Bir də bir şey var, müəllim. Buyurun, bax, müəllim. Mən bəlkə də ola bilər, səhv eləyirəm. Amma 2012-ci il artıq 4 il keçibdir. Mənə belə gəlir ki, burada bir balaca da qanun pozuntusu var. O mənada ki, 2 il müddətində əgər... Yox, bax, müəllim, Konstitusiya Məhkəməsinin mülki məcəllərinin 373-cü maddəsində iddia müddəti ilə bağlı Konstitusiya Məhkəməsinin, biz hüquqşünaslar, Konstitusiya Məhkəməsinin hüququn beyni hesab edirik. Onlar artıq mövqeyin qoyu vardı. O tam hüquq müstəvidə həll olan məsələdir. Mən iddia müddətləri var ki, 1 il, 3 il, 6 il və 10 il. Yəni onlar aidi məsələdir. O iddia müddəti şamil edilir, ərzə verərək, oradan iddia müddəti ərzə verərək yəni rədd oluna bilər. Yəni məhkəmədə bir tədbirdə var. Bir dəfə mənim başıma bir maraqlı iş gəlmişdi. Mən Əhmədlidə yaşayıram. Deməli, məndə işığın sayğacı xarab idi. İşığın sayğacı xarab idi. Yəni işıq xərcini yığan adama mən dəfələrlə demişdim ki, mənim əzizim, məndə sayğac xarabdır, zəhmət olmasa gətirin sayğacı dəyişin. Yəni nə mənada? Biri var evdə ola, mən sayğaca əl gəzdirəm, xarab ola. Bir də var ki, blokdadır, ona mən əl gəzdirə bilmərəm, məntiqlə. Dediyim nə qədər ki, elədilər. Nə isə, söhbət ondan getmir, bir gün məni çağırdılar ki, bəs siz filan qədər borçlusunuz. Dedim, mənim borcum yoxdur. Məndən nə istəyiblər, mən onu vermişəm. Amma sayğac işə... Yoxdur, siz... Yox, mənə isə də yox. Yəni, mən istifadə etdiyim təbii qaza görə, elektrik enerjisinə görə, yəni istifadə etdiyimizə görə ödəniş edirik. Yox, o başqa şeydir. Yəni, hələ mən bir neçə illər bundan əvvəl... Axırda mən sübuta yetirdim ki, bəli, onlardır günahkar. Çünki o sayğacı onlar qoymalıydı. Əgər mənim evimdə olsaydı, mən qoyardım. Evimin içində olsaydı. Zəngimiz var, onu dinləyək. Alo. Alo. Habil məlum, buyur, sizi eşidirik. Alo. Habil məlum, buyur, eşidirik sizi. Salam mələküm. Salam mələküm. Alo, salam mələküm, Məhsəl mələküm. Salam mələküm, Habil məlum, biz sizi eşidirik, ekspresim sizi eşidirik, buyurun. Mən bir sualım var sizə. Mən boşanmamışam, mənə xanımım deyib oturub ata evində. Nəyini? Boşanmamışam. Buyurun, bakıyorum. Gedim məhkəmədə iddia qalxıb ki, mənə halimi tələb edir. Yəni, boşanmayam, mənə halimi tələb edir. Yəni, belə bir şey ola bilər. Bəli, bəli. Aləm məcələsində qeyd olunub ki, boşanmayanda, ya pozulmadan da tərəflər bir-birindən uşağın saxlanması üçün sabit pul məbləğində, eyni zamanda əmək haqqıya görə alimiyyət tələb edə bilər. Bəli, Aləm məcələsi 76-cı maddəsində bu münasibətdə öz tənzimlənir. Məllim, olar mən də cavab verim. Mənə belə gəldi ki, bilirsiniz, çox maraqlı bir şeydir. Bizim insanlar bir şeyi dərk eləmir. Ümumiyyətlə, mən Azərbaycanı götürmürəm. Ümumiyyətlə, dünyada bir yazılı qanunlar var, bir də yazılmayan qanunlar var. O yazılmayan qanunlar vicdanın üstündə qurulur. Bunu qəbul eləmək lazımdır. Mənim qardaşım, sən yadında saxla ki, sənin evladın var. Sən həyat yoldaşından boşanmayıbsan, gedib haradasa kefdə olubsan, özün bilərsən. Mən artıq əndazədən çıxmağa başlayıram insan kimi. O qadını sən iki uşağın, bir uşağın, üç uşağın öhdəsinə bıraxıbsan, o da qalıb Allahla yer arasında, o səndən üç ay, dörd ay boşanmadığın halda o uşaqlara çatacaq pul istəyir. Nə istəyir o səndən o yetim? Qadın haqlıdır yəni. Burada hər bir insanın mənəvi, orada öz mənəviyyəti qarşısında, vicdanı qarşısında təmiz olmalıdır ki, yəni uşaqlar bunun aiddirsə uşaqlar, onları tərbiyə eləməlidir, onları böyütməlidir. Və onlar da lazım olan qədər, imkanı qədər maliyyə vəsaiti onlara ayırmalı da o uşaqlar. Yox, bunu sadəcə, çox gözəl qeyd elədi, bunu sadəcə bir mənəvi borcumuzdur, mənəvi yükümüzdür. Yox, sən qadını bəyənməyə bilərsin, bu sənin öz ixtiyarındadır. Yağmadı, bitmədi. Amma bu günlər sənin evlatların var. Bugün çox sıx rast gəlinir bu kimi hallara. Bilirsiniz özünüzdə, məhkəmələrdə nə qədər alimentlərlə bağlı işlərimiz var.
Yani bunu biraz başka təbliğat yönünde aparsaq ki, yani insanlar burada vicdanı karşısında, mənəviyyatı karşısında bu borcdan çıxmalıdırlar. Onda mənə elə gəlir ki, biraz, yani biz təbliğat yönümüzü də dəyişək ki, biraz bu bu yöndə də təbliğatlarımızı aparaq. Yo, təbii, bir şey də var, mən üzr istəyirəm, bir balaca, yenə də mən başqa verilişlərdə də ekspert oluram. Artıq evdə olanda otururam, bu şeyləri çözəliyirəm. Mən də bir yazı pozu ilə məşğul olduğuma görə, eyni zamanda məndə bu çözələmə gelir. Çox maraqlıdır ki, 90'dan bu tərəfə, buyurun, buyurun. Yox, Bəybalan bir fikir ayancı qaldı. Buyurun, Bəybalan. Mən onu demək istəyirəm ki, həm dini baxımdan, həm insanı baxımdan, həm hüquqi baxımdan hər iki tərəfin valideynlik hüquqlarının həyata keçirilməsi haqqı var üzərlərində. Ata dəxfini yoxdur, uşağı ana saxlayır, yoxsa ata saxlayır. Hər ikisinin dəstəyi olmalıdır. Atanın isə əsasən atanın həm maddi, həm belə deyəkdim, sosial dəstəyi övladın üzərində hiss olunmalıdır. Çünki o onun mütləq belə deyəkdim, mütləq o uşağın dünyaya gəlməsində mütləq tərəflərindən biridir. Odur ki, onun mütləq borcu yaranır bu uşağın yetişməsi üçün, böyüməsi üçün inkişaf edəcək. Məsələ burasında mən bir şeyi açmaq istəyirəm. Buyurun. Bir dəfə efirlərin birini açmışdım orada. 90-cı illərin əvvəllərində, 92-93-cü illərin əvvəllərində hər birimizin yadımızdadır. 6 aylarla, 7 aylarla, 1 ilə maaş vermirdilər. Mən Məhəmməd Peyğəmbərin hədisləri ilə tanışam, onun həyatını oxumuşam, kəlamlarını oxumuşam, bütün hər şeylə Quran-ı Kərim ilə oxumuşam. Söhbət ondan getmir. Peyğəmbərimizin belə bir kəlamı var, göydə Allah, yerdə ata. Mən bunu tutdum, beynimdə tutdum ki, mən bu iki evladı dünyaya gətirmişəm. Mən nə etməliyəm? Əgər mən bunları dünyaya gətirmişəmsə, yerdə bunların Allahları, əstəğfirullah, mənəm. Mən bunların ruhunu heç kəsin cibinə girmədən çatdırmalıyam. Siz inanın mənə, ta ki maaşlar normalize olunana qədər mən gecə elə vaxt olurdu, həftədə iki dəfə şəhərdə, Əhmətlidən şəhərə gedirdim maşın yumağa. Sifətimi bağlayırdım, çünki tanıyırdılar aktör kimi. Səhər maşından pulu alanda, şofirdən pulu alanda yiyəsindən, deyir, səsin yaman tanış gəlir. Deyirdim, qardaşım, mənim pulumu verdiyəm, maşını təmiz yumuşam, qutardıq. Yəni, bilirsiniz necədir? Əgər ata elə belə döyür, bilirsiniz ne? Elə ata böyük məfumdur, bunu qəbul eləmək lazımdır, bunu başa düşmək lazımdır. Vahid müəllim, üzr istəyirəm. Biz keçən verilişimizdə Ağca Bədirov Məhkəməsinin qətnaməsi ilə Şəbnəm xanımın alimenti ödənmirdi. Biz oraya müdaxilə elədik. Müdaxilə biraz düz çıxmır. Yəni biz xahiş elədik və araşdırma apardı. Bizə müraciət etmişdir. Bərdə rayon icra məmuru Mətləh müəllim icraatında idi. Buradan Mətləh müəllimə öz minnətdarımı bildirirəm. 1100 manat həmin aliment, bir ilə yaxın aliment ödənmirdi. Mətləh müəllim bu işə qanuna müvafiq qaydada yanaşdı və həmin aliment Şəbnəm xanıma ödənildi. Mətləh müəllimə və digər öz iş başında olub, öz məsuliyyətini dərk edən bütün icra məmurlarına və Azərbaycan Respublikası ərazisində bütün qanunu riayət edən insanlara buradan salamlar göndərirəm və alqışlayıram ki, bizim həqiqətən vətəndaşlarımız, dövlətimiz və onun qanunlarını sevir və ona riayət edir. Gülnara xanım, ümumiyyətlə sizə təcrübədə qonşularla və yaxud digər hüquqi müstəvidə məhkəmə çəkişmələriniz olurmu ətrafa? Mən olarmı o telefon zənginə olaraq qardaşa bir məsləhət verim. Bu xanım ailə qurarkən subay idi. O dədə evindən, yəni uşaqları götürüb gətirməmişdi. Bu olan birgə niyahdan olan uşaqlardı. Onun atası ona missiya olaraq övladına böyüdürsə, əzəvəziyə çəkirsə, onun da atalıq borcudur. Nəinki onun dədəsi evində boşanmamış, hələ öz yanında, belə deyək, olmasa bilə, başqa bir yerdə qalmış biləsə, o övladın boşanmadan bilə, övladının yəni, belə deyək, saxlanmasına. Məsələn, Vahid müəllim qeyd elədi. Vahid müəllim qeyd elədi, hətta mən öz iki evladımı saxlamaq üçün mücadilə eləmişəm. Lazım gələrsə, fəhlə işləməlidir. Yəni, iş yoxdursa, fəhlə işləməlidir. Amma yetərincə övladını əgər dünyaya gətiribsə, əziyyət çəkməlidir və saxlamalıdır. Qanının da haqqı var. Nəinki ata evində, öz evində də, harada olursa olsun, övladlarını təmin eləməlidir. Mən də eyni fikir deyəm, yəni çox gözəl fikirdir ki, yəni ata, əgər övlad varsa, burada qarşılıqlı nikahda
Bilirsiniz necədir? Həm ata, həm ana, yəni övladlarının təmin olunması. Yəni kanun hüququ əsasən, ali məcəlləsinə əsasən övladın böyüməsində ata ana bərabər hüquqludur. Bəli. Uşaqların tərbiyə almasında, təhsil almasında, cəmiyyət üçün formalaşmasında böyük rolu var. Bəli. Ona görə də buyurun, məsələ burasındadır ki, istər qadın olsun, istər kişi. Mən bircə şey dərk eləyib, bircə şey başa düşürəm. Hər bir cəzadan qaça bilərsən. Bircə şeydən qaça bilməzsən. Vicdan cəzasından. Və eyni zamanda o evladını yəni belə başsız qoyub, ana ixtiyarına buraxıb, ruslarda naproizvol sudbu deyirlər. O ixtiyara buraxmaq, mən belə bir çox maraqlı şeydir, müraciətim var, cavanlara müraciətim yazmışam. Ey cavan, unutma, gəncliyində buraxdığın səhv qocalığın faciəsinə çevriləcək. Yəni, əgər sən bugün gənc, sən bugün 30 yaşında, 40 yaşında öz evladını yiyə durmursansa, vaxt olacaq, o sənə yiyə durası olacaq. Onda nə cavab verəcəksən? Bəybara məlum, ümumiyyətlə, ailə hüquq münasibətlərində baba, nənə, nəvə, bütün ailə hüquq münasibətləri Azərbaycan Respublikasının bugün qanun qüvvəsində olan ailə məclisi tənzimlənir. Yəni, nikaha girmək, nikahın etibarsızlığı, nikahın pozulması. Yalnız və yalnız belə bir maddi hüquq norması yoxdur dünya aləmində. Evladdan boşanma. Xeyr. Yəni evladdan boşanma stası bir gün yoxdur. Yəni qanunlu tənzimləri. Amma bax belə hallarda, yəni sizin bir ziyalı mövqeyinizi biz eşitmək istəyirik. Evladdan boşanma halı olmasa da təbii ki valideynlik hüquqlarından məhrum etmə halları var. Bəli, rast gəlir, qanunvericə tənzimlənir. Yəni evladı belə deyək ki, valideynlər boşanma və yaxud da evladdan bir-birinə gizlətməklə, uzaqlaşdırmaqla. Bu doğrudan çox ağır bir haldır. Allah heç kəsə göstərməsin. Çünki övladı boşama nə deməkdir? Bu sadəcə olaraq insanın belə deyək də özünün varisinə nankorcasına baxması deməkdir. Bəli, bəli. Özünün davamçısına, özünün buraxdığı izi silməsi deməkdir. Davamçısını aradan götürməsi deməkdir. Bunun məsələn ağır tərəfi var. Yəni bu insanlığa üsyan deməkdir. Çünki insaniyyətlik onun bıraxdığı izləri ilə həyatda qalır. Yaxşı iz bıraxarsan, həqiqətən rəhməti qazanarsan, pis izlər qoyarsan, insanların xatirələrində lənətli insan kimi xatırlanarsan, təbii ki, bu da insaniyyətliyin verdiyi, o, deyək ki, ağır nəticələrdən ortaya çıxar. Övladlığı, nə bilim, müqəddəs saymaq lazım. Çünki insan yetişdirmək cəmiyyət üçün, ailə üçün, İctimaiyyət üçün, sosial həyat üçün insan yetişdirmək bu böyük bir məsuliyyətdir. İnsan şərəfidir, kişilik şərəfidir, atalıq ləyaqətidir. Bunu yaşamaq lazımdır. Bunu yaşamayanlar təbii ki, bu hisslərdən məhrumdurlarsa buna necələr həqiqətən də etiraz edirlər belə hallara. Buyurun, vaxtınızı. Məsələ burasındadır ki, bilirsiniz, ali insan olmaq lazımdır. Əgər yaradan bu başı bizim çiynimizdə gözəllik üçün verməyib ki, biz onu gözəllik üçün gəzdirək. Bu başı veribsə, o bizə verib ki, fikirləşmək üçün. Bilirsiniz necədir? Yenə də deyirəm, elə yaşamaq lazımdır ki, oradan vicdan əzabı çəkməyəsən. Günlərin bir günü bir nəfər gedir keşişin yanına, deyir ki, mən istəyirəm Allahı görüm. Allahı görüm, deyir ki, keşiş qayıdır. Sən heç olmasa həyatında bir qadını sevibsən mi? Heç olmasa bir uşağın başını tumarlayıbsan mı? Deyir ki, bilirsən, mən elə xırda işlərlə məşğul olmaq istəmirəm. Mən Allahı görmək istəyirəm, istəyirəm yaradan mənim içimdə olsun. Deyir, get bir qadını sev, ondan sonra bir uşağın başını tumarla, onda yaradan sənin içində olacaq. İnsanı sevmək lazımdır. Azim Ömer, siz demək istəyirsiniz, buyurun. Mən də elə, yenə də bax, öz fikrimdə qalıram. Bilirsiniz necə, bu günləri bu problemlə, mən daha çox bu dəqiqə elə sizin verilişdən əvvəl də fikirləşirdim ki, məhz bu aliment mövzusu ilə bağlı televiziyalarımızda daha çox danışılsın. Daha çox elə bil ki, bu haqda danışılsın ki, insanlar da artıq bunu, yəni, yad bir cisim kimi qəbul edəməsin. Ola bilərəm, Hacı Mənim, bir də bir sual istəyəm olacaq, bütün ekspertlərimə sual anlamaq üçün. Biz ailə dağılmamaq üçün hansı metodlardan, variantlardan istifadə etmək lazımdır ki, ailə dağılmaz? Bunu sizin mən ümumiyyətlə bütün verilişlərdə də mən bunu deyirəm ki, yəni ailə ilk başda yarananda onlar nəyə fikir vermək lazımdır ki, eyni düşüncəli insanlar olsunlar. Həyatda baxışları eyni olsun mütləq ki, gələcəkdə də bunların ailəsi yəni uzun ömürlü olsun. Çünki fərqli düşüncələr insanlar olanda, onların həyata baxışları fərqli olanda və olur ki,
bəzən olur ki, məsəl üçün, müxtəlif peşə sahibləri olurlar, amma həyatda baxışları eyni olur. Bax, onlar bir olsalar, daha yaxşı olar. Buna xüsusən diqqət eləmək lazımdır və o dönəmlərdə də ki, məsəl, o uyğunlaşma dövrü olur, bizim el adətlərimiz var, nişan dövrü olur. Yəni, əgər görsələr ki, bu uyğunluq yoxdursa, elə ilk başdan bu işdən ayrılır. Təbii ki, mən də Hacı müəllimlə razılaşıram ki, mütləq ailənin ümumi dəyərləri olmalıdır. O dəyərlər o vahid baxışlar altında formalaşa bilər. Yəni, öz dəyərinin gələcəklərini dizayn etmələri üçün konkret ortaq hədəfləri olmalıdır. Ailənin bəlli bir yerə qədər hesablaları, planları olmalıdır. Övlad planlaşdırmadan tutmuş, maddi deyək ki, gəlirlərin idarə olunmasına qədər vahid düşüncələri olmalıdır, iş ailə planı olmalıdır. Yəni, bunlar ailənin doğrudan da, belə deyək ki, uzun ömürlü və yaxud da qarşılıqlı anlaşmanı sağlaya biləcək bir formanı ortaya qoya bilər. Mən də tövsiyə edərdim ki, bəli, tanış olduqdan sonra gənclərimiz mütləq bir-birlərinin gələcək planlarını öyrənsinlər, gələcəkdəki arzularını, hədəflərini bir-birlərinə tanış eləsinlər və ortaq baxışları varsa, bir hədəf üzərində öz düşüncələrini, arzularını, istəklərini cəmləşdirə bilirlərsə, o yola davam eləsinlər bərabər. Yoxsa hərəsi bir tərəfdən, deyək ki, həyatlarla müxtəlif istiqamətlərdən baxacaqlarsa, təbii ki, yollara da o istiqamətlər tərəfə ayrılacaq. Və yeri gəlmişkən, ailə məsələləri üzrə danışdıq, yeri gəlmişkən ailələrə tövsiyə eləyərdik. Yəni, biz də bilirsiniz, Azərbaycan ailələrində daha çox üstünlük kişiyə verilir və elə düşünülür ki, kişi ailə büdcəsini idarə eləməlidir, xəzinədar kişi olmalıdır. Lakin bu heç də belə deyil. Yəni, əsasən də ailədə mübahisələr elə məhz bu üzrə düşür, bu məsələnin üstündə düşür. Yəni, bu heç də elə deyil. Ailədə o insan xəzinədar olmalıdır ki, kim ki, yəni, ailə büdcəsini daha normal tənzimləyə bilər və daha normal idarə eləyə bilər. Mən bunu tövsiyə eləyərdim ki, yəni, o yöndə müəyyən milli dəyərlərimiz var və həmişə kişiyə üstünlük verilir. Mən tövsiyə eləyərdim ki, o yöndə, yəni, tək kişilərdə deyil, qadınlar da ailə xəzinədarı ola bilər. Onu belə hesab edir, bütün elə hakimiyyəti xanımlara versək, desəm, yox, o hakimiyyət deyil. Mən məcazi mənə dedim. Bəli, bilirsiniz necədir? Orada incə bir məqam var ki, yəni olur ki, kişi bədxəc olur və qadın yığıb toplaya bilir. Və bəzi ailələrdə olur ki, əksinə, kişilər, qadınlar xərcləməyə sevirlər kişilər. Bax, orada öz aralarında o məsələ... Tənzimləmə olmalıdır. Kişi tərəfdən, istər qadın tərəfdən, bir-birini tənzimləmə. Könüllü tənzimləmə olmalıdır. Bir-birini də oradan da itibar eləməlidir. Sual var, müəllim. Deməli, sualımız belədir ki, analıq məzuniyyətində olan işdən azad işə götürülən onun müqaviləsinə baxmaq lazımdır. Onların müqaviləsi, əgər müqavilədə belə şərtlər mövcudsa, bəli, olar. Çünki o 3 il müddəti analıq məzuniyyətinə gedir, həmin onun tutduğu vəzifə, peşə fəaliyyəti boş qalmamaq şərti ilə bəli, müddəti və müddətsiz var, o əmək məcəlisində tənzimlənir, həmin müqaviləyə baxıb, həmin müqavilənin şərtlərinə uyğun olaraq qərar vermək olar. Amma üzr istəyirəm, Əkbər müəllim, əmək məcəlləsindən də kənara çıxmamalıdır müqavilələr tərtib olunan zaman. Yəni, ana qanun ölkənin məclisinin qəbul etdiyi qanunlardır. O müqavilələrin, deyək ki, o şərtləri nəzərdə tutulmuş qanunvericilik aktlarından yüksək ola bilməz. Əkbər müəllim, siz fikir bildirəcəksiniz. Məsələ burasındadır ki, bayaqdan mən yerimdə qaynayıram, niyə? Mənim yenə də deyirəm, indiki bu yox, nə mənada? Mən bugünkü gənclərə müraciət məsələsi var, çox maraqlıdır. Fəlsəfənin, bunu siz məndən yaxşı bilirsiniz, fəlsəfənin bir qolu var. Deməli, fəlsəfənin bir qolu var. Ay Allah, ay Allah, bir an torunuzlandı. Yəni, bir anlıq mən indi yadıma salaram, deyərəm. Eyni zamanda mən bir şey vurgulamaq istəyirəm ki, hörmətli tamaşaçılar, mən bizim, bəli, mən sizə çox minnətdarımı bildirirəm. Bizim bugünləri qanun və icra verişinin qonaqları, Azərbaycan ziyarları, çox hürmət elədiyim, sevdiyim dostlarım bugünləri bizim qonağımız idi. Hacı Quliyev sosial məsələlər üzrə ekspertimiz idi. Eyni zamanda Respublikamızın əməkdar artısı, hamımızın sevimlisi Vahid Əliyev idi. Çox sağ olun. Hamımızın tanıdığı qardaş kanallarda dəfələrlə çıxışlarına rast gəldiyimiz Bəybala İbadullayev sosial məsələlər üzrə ekspertimizdir. Çox sağ olun. Günlara xanım Əliyeva ailə məsələlər üzrə ekspertimizdir.
Mənim yadıma düşdü. Yəni, bugünkü gündə mənim əzizlərim, istər oğlanlar olsun, istər qızlar, fəlsəfənin bir qolu var, forma və məzmun. Forma, məzmunla vəhdət olmalıdır, vəhdətdə olmalıdır. Biz, siz oğlanlar ya qızlar, formaya vurulursunuz, sonradan o birisini tapa bilməyəndə artıq ailədə... Bir daha öz adımla və layihə rəhbəri kimi öz kollektivimiz adına sizlərə təşəkkürümü bildirirəm. Hörmət tamaşaçılar, bildiyiniz kimi bu günləri Respublikamızda Qanun Qüvvəsinə Almış Məhkəmə Qətnaməsinin icrası ilə bağlı icra mərhələsində vətəndaşlarımızın yaşadığı problemlərin biz davamlı olaraq çözəcəyik. Bizim qaynar xəttimiz var. Bizə qoşulmaq istəyən, bizə şikayətini bildirmək istəyən, Sumqayıt şəhərində yerləşən Dünya TV kanalına müraciət edə bilər. Hər həftənin 5-ci günü 15:30-da biz canlı efirdə olacağıq, sizlərlə olacağıq, sizləri dinləyəcəyik. Dövlətimizin və qanunlarımızın icra olunmasına bütün vətəndaşlarımızı çağırırıq və onlardan bu məsələ ilə bağlı ciddi olmağı xahiş edirik. Biz dövlətimizi və millətimizi eyni zamanda qanunlarımızı sevməsək, bizim ölkəmizə gələn vətəndaşlar, digər vətəndaşlar olmayan şəxslər əsla bizim dövlətimizi və qanunlarını rədd etməyəcək. Çox sağ olun gələn verilişlərinizə görə.